Kanalımıza müraciət edən Əslən Kəlbəcərdən olub Tərtər rayon Əsəngaya kəndində məskunlaşan Zamərdin Əsənov bildirir ki, o ailəsi ilə birlikdə çadırda yaşayır. Qarşıdan soyuq qış ayları gəlir, onların isə istilik sistemi yoxdur. Vətəndaşın sözlərinə görə bununla bağlı müvafiq qurumlara müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 1986-cı ildə Kəlbəcər rayonunda anadan olmuşam. Lakin 1993-cü ildə Kəlbəcər işğal olduğundan məcburi köçkün gələrək Tərtər rayon Əsəngaya kəndində məskunlaşmışam. Ta o gündən bu günə kimi də bu kətdə yaşayıram. Gördüyünüz kimi hal-hazırda biz burada bu çadırda yaşayırıq. Bax ki, o körpə uşaq artıq oktyabr ayıdır, bu çadırda yaşayır. Bununla bağlı mən bir neçə dəfə Tərtər rayon icra başçısına yanına getmişəm, yanında olmuşam evinə kömək eləsinlər deyə. Yəni müharibədən qabaq tikdim, yarımçıq qaldı. Sonra müharibə düşdü, elə yarımçıq qaldı. Müharibədən sonra da qayıtdıq, gəldik biz bura. O zaman burada böyrdə otaq vardı, orada yaşayırdıq. Artıq o otağı da yəni götürüblər. Ona görə yaşamaq olmadığı üçün biz çadırda çadırı qurduq. Gördüyün kimi o uşaq da bax çadırda yaşayır. Mən də evin bir otağını tikib qaldırmışam. Üstünü də belə deyək ki, nəyə imkanım çatıb o qədər. Bununla bağlı, mən evlə bağlı Tərtər rayon icra başçısına müraciət eləsəm də o bana bildirib ki, yəni o mənim səlahiyyətimdə deyil, yəni mənə aidiyyəti olmayan bir işdir. Bir neçə gün bundan qabaq Kəlbəcər rayon icra başçısı gəlib bura, görübdür, yəni bu çadırı da görübdür, hələ də bir nəticə yoxdur. Bizim yoldaşım Laçın şəhər sovetliyindəndir, yəni Laçın şəhərindəndir. Laçın şəhər icra başçısı ümumiyyətcə bilmir ki, belə bir sakini var, harada yaşayır, necədir. Ümumiyyətcə onun üçün mənə gəlir ki, onlar üçün maraqlı deyil ki, harada yaşayır, çadırda yaşayır, yəni necəsə. Hətta bu müharibədən sonra dağıntı ilə bağlı azqraf şirkəti var. Göndəriblər bura bu dağıntı evlərin tikilməsi ilə bağlı. Düzəlməsindən bağlı. Azqraf şirkətinə də müraciət eləmişəm. Deyir ki, bizə bildiriblər ki, yarım tikillərə kömək ola bilməz. Yəni, biz yarım tikillərə kömək eləmir. İnəm, nə inəmir. Yəni, hətta belə Azqraf şirkətinə müraciət eləmişəm. Orada Fərit var, ona demişəm. Sonra Qurban müəllim var, ona demişəm. Yəni, heç birinin köməyi yəni, yoxdur. Yəni, nəticəsizdir. Bayaq qeyd etdiyim ki, Kəlbəcər rayon icra başçısı bir neçə gün bundan, hardasa bir həftə bundan qabaq gəlib görübdü, çadırı görübdü. Heç belə reaksiya yoxdur. Dediyim ki, Tərtər rayon icra başçısının yanına getmişəm, o da deyir ki, mənim səlahiyyətimdə deyil. İstilik zad da yoxdur, heç bizdə ümumiyyətcə əvvəldən qaz olmayıb. İndi də odunu həmişə hər il öz cibimizdən və öz vəsaitimizə alırıq. İndi də az da olsa gücüm çatan qədər odun almışam. Belə yanacaq olsun belə, yəni onu təşkil edən bir yəni qurum yoxdur ki, bizə kömək eləsin, təşkil eləsin, yanacaq versin. Nəinki tək mənə, heç bu kətdə ümumiyyətcə heç kimə belə bir yardım yoxdur. Mənim sözüm prezidentədir. Prezidentə və vitse prezidentə. Mən onlara sual vermək istəyirəm ki, sabahlarım, bax bu uşağın az yaşlı bir uşaqdır. Onun əskəri vaxtı çatanda necə gəlib deyirlər ki, gəl qeydiyyat al, get Azərbaycanın vətənini qoru, torpağını qoru, xalqını qoru. Bu çadırda yaşaya-yaşaya. Mən bunu bəziyyətlə çadırda böyüdə-böyüdə, necə geçsin o torpaq qorusun, necə geçsin vətən qorusun. O dəmir yumruq deyir, deyir prezident. O dəmir yumruq mənim kimi çadırda yaşayan, badvalda yaşayan, daxalda yaşayan, damxada yaşayan, meşədə yaşayan insanların, kasıbların balaları idi. Torpağı alan, şəhid olan mənim kimi kasıbların balaları. Amma bu günlərim bizim evlatlarımız çadırda, nə bilim, damxada yaşayır. Nəyə görə yaşamalıdır? Hansı nazirin balası, hansı deputatın balası, hansı icra başçısının balası, bax bu çadırda yaşayır. Gəlsin desin də gəlsin bir dənə, desin ki, mənim evladım bu çadırda yaşayır. İcra başçısının maşın qaracı bizim yaşadığımız evdən min yox milyon dəfə yaxşıdır. Deputatların maşın qaracı bizim yaşadığımız evdən min yox milyon dəfə yaxşıdır. Xeyr ola, torpağı biz kasıbları alırıq, vətəni biz kasıbları qoruyuruq, amma nazirin balası, nazir, deputat, nə bilim, deputatın balası, icra başçısının balası, icra başçısı villada yaşayır. Nədir, xeyirdimi? Nədir bu ayda devlətin, sərvəti olan bir devlətin gücü çatmırmı ki, biz çadırdan çıxaq? Ya bizə bir evə kömək olsun? Hara gedirsən, heç kim baxmır. Hətta 112 qaynar xəttinə zəng eləmişəm, fövqəladım. Məni polislə hədələyir. Mənə deyir ki, sizəni polisə verib tutduracam sən. İcra başçısı deyir ki, prezident də mənəm, nazir də mənəm. Get ara şikayət eləsən elə. Nə prezident, nə zat.
Mənə deyir ki, sənin səsini yazırıq, sənə verəcək polisə, polis sənə aparacaq. Nə qədər biz polislə hədələnəcəyik, nə qədər biz polislərlə sıxılacaq, nə qədər biz polislərin qarşısında bizi aciz saxlayacaqlar, nə vaxta kim olacaq bu? Biz nə vaxta kim haqqımızı deyəndə bizi tutturmaqla hədələyəcəklər, bizi astırmaqla hədələyəcəklər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.